Dəqiq və etibarlı xəbər qaynağınız ASTV Xəbərin saat 14-də olan buraxılışını mən Lalə Məmmədovanın təqdimatında izləyirsiniz. Hər vaxtınız xeyir. Anonslarla tanış olaq, daha sonra təfərrüatı ilə davam edirik. Prezident İlham Əliyev Kuba Respublikasının, Misir Ərəb Respublikasının və Birləşmiş Ərəb Əmirliklərinin ölkəmizdə yeni təyin olunan fövqəladə və səlahiyyətli səfirlərinin etimadnamələrini qəbul etdi. Prezident İlham Əliyev həmçinin Avropa İttifaqının Cənubi Qafqaz üzrə xüsusi nümayəndəsi Toyvokların başçılıq etdiyi nümayəndə heyətini qəbul etdi. Avropa İttifaqı Şurasının prezidenti Şarl Mişel Cənubi Qafqazda sabitlik və təhlükəsizliyin təşviqi üçün göstərilən bütün səylərə dəstəyinin tam olduğunu ifadə etdi. Azad olunan ərazilərə indiyədək avtobus marşrutları ilə 114 reys həyata keçirilib. 4000-dən çox adam Şuşa və Ağdam şəhərlərini ziyarət edib. Ukraynada müharibə şiddətləndi. Xarkov və Nikolayevdə mülki obyektlərin atəşə tutulduğu barədə məlumatlar yayıldı. Yaxın şərqdə gərginlik yenidən artdı. İsrail ordusu Qəzza zolağında hava əməliyyatı keçirdi. Prezident İlham Əliyev bugün Kuba Respublikasının ölkəmizdə yeni təyin olunmuş fövqəladə və səlahiyyətli səfiri Carlos Enrique Valdez de la Concepcion'un etimadnaməsini qəbul edib. Səfir Carlos Enrique Valdez de la Concepcion etimadnaməsini Prezident İlham Əliyevə təqdim etdi. Dövlətimizin başçısı iki tərəfli münasibətlərimizin uğurla inkişaf etdiyini vurğulayaraq, Kuba prezidentinin qoşulmama hərəkatının Bakıda keçirilən zirvə görüşündə iştirak etmək üçün Azərbaycana səfərini və onunla görüşünü məmnunluqla xatırladı. Görüş zamanı əlaqələrimizin geniş gündəliyi ilə bağlı məhsuldar danışıqların aparıldığını bildirdi. Prezident İlham Əliyev qeyd etdi ki, Azərbaycanla Kubanın beynəlxalq təşkilatlarda, o cümlədən BMT və qoşulmama hərəkatında əməkdaşlığı ölkələrimizin bir-birini həmişə dəstəkləməsinin yaxşı nümunəsidir. Dövlətimizin başçısı iqtisadi, mədəni, tibb, idman və digər sahələrdə ikitərəfli münasibətlərimizin inkişafı üçün yaxşı perspektivlərin olduğunu vurğuladı və ənənəvi sahələrdən başqa yeni sahələrin investisiya imkanlarının müəyyənləşdirilməsinin də önəmini qeyd etdi. Prezident İlham Əliyev səfirə fəaliyyətində uğurlar arzuladı. Xoş sözlərə görə minnətdarlığını bildirən Carlos Enrique Valdez de la Concepcion ilk növbədə Kuba Respublikasının prezidenti Miguel Díaz-Canel Bermudesin salamlarını dövlətimizin başçısına çatdırdı və qeyd etdi ki, Kuba prezidenti dövlətimizin başçısı ilə Bakıda keçirdiyi görüşü və Azərbaycan prezidentinin sədrliyi ilə qoşulmama hərəkatının Bakı sammitini məmnunluqla xatırlayır. Dövlətimizin başçısı salamlara görə minnətdarlığını bildirdi, onun da salamlarını Kuba prezidentinə çatdırmağı xahiş etdi. Səfir ölkə ölkələrimiz arasında mövcud olan yüksək səviyyəli siyasi əlaqələrə əsaslanaraq iqtisadi, turizm və digər sahələrdə əməkdaşlığın genişlənməsi istiqamətində səylərini əsirgəməyəcəyini dedi. Bugün Prezident İlham Əliyev Misir Ərəb Respublikasının ölkəmizdə yeni təyin olunmuş fövqəladə və səlahiyyətli səfiri Hişam Muhammed Nağı Abdel Həmidin etimadnaməsini qəbul edib. Səfir Hişam Muhammed Nağı Abdelhamid etimadnaməsini Prezident İlham Əliyevə təqdim etdi. Dövlətimizin başçısı Azərbaycanla Misir arasında siyasi və mədəni sahələrdə sıx əlaqələrin mövcud olduğunu vurğulayaraq, beynəlxalq təşkilatlar çərçivəsində ölkələrimizin qarşılıqlı dəstəyini qeyd etdi. Prezident İlham Əliyev Azərbaycanın qoşulmama hərəkatına sədr seçilməsi və sədrlik müddətinin uzadılması ilə bağlı Misirin dəstəyini yüksək qiymətləndirdi. Dövlətimizin başçısı İslam Əməkdaşlıq Təşkilatında fəal əməkdaşlığımızı qeyd etdi və ölkəmizin ərazisinin bir hissəsinin Ermənistan tərəfindən işğalı zamanı Azərbaycanın ərazi bütövlüyü ilə bağlı qətnamələrə verdiyi davamlı dəstəyə görə də Misirə minnətdarlığını bildirdi. Prezident İlham Əliyev bu yaxınlarda İslam Əməkdaşlıq Təşkilatının nazirlər səviyyəsində görüşündə Azərbaycanın mədəni irsi və ərazi bütövlüyünün bərpası ilə bağlı qətnamələrin qəbul olunmasında təşkilatın güclü dəstəyini xüsusi olaraq vurğuladı. Dövlətimizin başçısı Azərbaycanın da öz növbəsində Misiri beynəlxalq arenada dəstəklədiyini bildirdi.
İqtisadi sferada əlaqələrə toxunan Prezident İlham Əliyev bu sahədə əməkdaşlığın genişləndirilməsi və qarşılıqlı ticarətin həcminin artırılmasının zəruriliyini qeyd etdi. Bu baxımdan dövlətimizin başçısı vurğuladı ki, biznes dairələri arasında qarşılıqlı səfərlərin təşkili bu işə öz töhfəsini verə bilər. Prezident İlham Əliyev dedi ki, Azərbaycan işğaldan azad edilmiş ərazilərdə aparılan bərpa yenidən qurma işlərində Misir şirkətlərinin iştirakından məmnun olar və bu əməkdaşlığımızın yaxşı nümunəsi ola bilər. Dövlətimizin başçısı qeyd etdi ki, işğaldan azad edilmiş ərazilərdə böyük həcmdə görüləsi işlər var və ermənilər tərəfindən 10.000 kvadrat kilometrdən çox sahəsi olan dağıdılmış ərazilərdə hazırda yenidən qurma və bərpa işləri aparılır. Prezident İlham Əliyev eyni zamanda digər sahələrdə də əlaqələrimizin inkişafı üçün yaxşı perspektivlərin olduğunu bildirdi. Dövlətimizin başçısı səfirə fəaliyyətində uğurlar arzuladı. Xoş sözlərə görə minnətdarlığını bildirən səfir ölkəsinin əlaqələrimizin inkişaf etdirilməsi istiqamətində fəaliyyətdə maraqlı olduğunu vurğuladı. Görüşdə ölkələrimiz arasında iqtisadi ticarət əlaqələrinin inkişafında birgə hökumətlərarası komissiyanın bu ilin fevralında keçirilmiş iclasının əhəmiyyəti vurğulandı. Prezident İlham Əliyev bugün Birləşmiş Ərəb Əmirliklərinin ölkəmizdə yeni təyin olunmuş fövqəladə və səlahiyyətli səfiri Məhəmməd Əl-Bluşinin də etimadnaməsini qəbul edib. Bununla bağlı hazırlanan geniş reportaja ASTV Xəbərin növbəti buraxılışında baxa bilərsiniz. Prezident İlham Əliyev bugün Avropa İttifaqının Cənubi Qafqaz üzrə xüsusi nümayəndəsi Toyvokların başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. Bununla bağlı hazırlanan geniş reportaja ASTV Xəbərin növbəti buraxılışında baxa bilərsiniz. Brüsseldəki son müzakirələrimizi davam etmək üçün Ermənistanın baş naziri Nikol Paşinyanla danışdım. Bunu Avropa İttifaqı Şurasının prezidenti Şarl Mişel Twitter'da yazıb. Cənubi Qafqazın dinç, sabit və təhlükəsiz olmasını təşviq etmək üçün göstərilən bütün səylərə dəstəyimiz tamdır, deyə siyasətçi bildirib. İkinci Qarabağ müharibəsi bitdikdən sonra mina partlayışları nəticəsində həlak olan və xəsarət alan azərbaycanlıların sayı 200-ə yaxındır. Azad edilən ərazilərdə mövcud mina təhlükəsi ilə bağlı Ombudsman Səbinə Əliyevanın açıqlamasında bu barədə məlumat verilir. Bildirilir ki, ötən gün Kəlbəcər rayonunun Günəşli kənd sakinlərinin evlərini ziyarət etməsi məqsədilə təşkil olunan səfərdə növbəti belə faciənin qarşısı alınıb. Belə ki, Azərbaycan ordusunun hərbi qulluqçusunun sakinlərindən birini müşayiət edərkən ehtiyatlı davranması nəticəsində evlərin sıx yerləşdiyi həmin kənddə tank əleyhinə mina aşkarlanıb. Bununla kənd sakinləri, dövlət qurumları və kütləvi informasiya vasitələri nümayəndələrinin daxil olduğu 20 nəfərin həyatı son anda xilas edilib. Vurğulanır ki, Azərbaycanın çoxsaylı çağırışlarına baxmayaraq dəqiq mina xəritələrinin təqdim edilməməsi beynəlxalq humanitar hüquqa zidd olmaqla insanların bir çox fundamental hüquqlarının pozulmasına gətirib çıxarır. Açıqlamada Ermənistana beynəlxalq hüquqa hörmət etmək öhdəliyi xatırladılır. Beynəlxalq təşkilatlar ədalətli yanaşma sərgiləyərək bu məsələdə Azərbaycana dəstək ifadə etməyə çağırılır. İşğaldan azad olunan ərazilərə müntəzəm avtobus marşrutları ilə indiyədək 114 reys həyata keçirilib, 4448 nəfər Şuşa və Ağdam şəhərlərini ziyarət edib, sərnişinlərdən 3049-u Şuşaya, 1399-u Ağdama gedib, 67 nəfər imtiyazlı şəxs, Vətən müharibəsi qəhrəmanları, milli qəhrəmanlar, şəhid ailəsinin üzvləri, Qarabağ müharibəsi əlilləri işğaldan azad olunan ərazilərə ödənişsiz səfər ediblər. Səfər zamanı müvafiq xidmətlərin göstərilməsi və təhlükəsizliyin təmini məqsədi ilə sərnişinləri, könüllülər və polis əməkdaşları müşayiət edir. Dövlət Avtomobil Nəqliyyatı Xidməti işğaldan azad edilən ərazilərə ən çox ehtiyac duyulan istiqamətlər üzrə müntəzəm avtobus marşrutlarının yaradılması ilə bağlı işləri davam etdirir. Birinci və ikinci Qarabağ müharibələri zamanı şəhid olan qəhrəmanlarımızın xatirəsini əbədiləşdirmək məqsədi ilə bir sıra rayonlarda Vətən bağı layihəsi davam edir. Bu dəfə Gəncə şəhərində ağac əkmə aksiyası keçirilir. Ətraflı məlumatları hazırda bizimlə birbaşa bağlantıda olan əməkdaşımız Xaliq Qurbanlı çatdıracaq. Hər vaxtınız xeyir, Xaliq. Salam, hər vaxtınız xeyir olsun. Sizi və tamaşaçılarımızı qədim Nizami yurdu olan Gəncə şəhərindən salamlayırıq. Qeyd edək ki, biz hazırda şəhərin Heydər Əliyev Park kompleksinin ərazisindəyik ki, burada olmağımızın da məqsədi birinci və ikinci Qarabağ müharibəsində
şəhid olan Azərbaycan vətən oğullarının əziz xatirəsinə bədləşdirmək məqsədi ilə Gəncədə növbəti ağac əhma aksiyası da arxa fonunda görürsünüz. Vətən bağı layihəsi çərçivəsində həyata keçirilən ağac əhma kampaniyası artıq Respublikamızda ötən ildən davam edir və növbəti ünvanı Gəncə şəhəridir. Ümumilikdə layihə ilə bağlı bizə məlumatı Qırmızı Ürəklər Fondunun rəhbəri Sevda xanım məlumat verəcək. Hoş gördük Sevda xanım. Hoş gördük. Buyurun, layihə ilə bağlı məlumat verək. Biz keçən ildən etibarən belə bir layihə başlamışıq, Vətən Bağı adlanır və Azərbaycanın artıq 15 rayonunda Vətən Bağı salınıbdır. Layihənin əsas məqsədi 1-ci və 2-ci Qarabağ müharibəsində şəhid olan qəhrəmanlarımızın xatirəsini əbədiləşdirməkdir və onların ailələrinə kiçik də olsa mənəvi dəstək olmaqdır. Bununla bərabər həmçinin də Azərbaycan ekologiyasına kiçik bir töhfə vermiş kimi oluruq. Ümumilikdə layihə davamlı olaraq yəqin həyata keçiriləcək də bundan sonra da. Bəli, bu artıq bu ay ikinci aksiyamızdır. Birinci aksiya keçmişdi Səbirabad rayonunda və sabah biz Şəmkir və Göygöl rayonlarında da həmçinin bu layihəni həyata keçirəcəyik. Təşəkkür edirik. Uğurlar sizə. Məsuliyyətli işinizdə ümumilikdə qeyd edək ki, yaşıllaşdırma aksiyası çərçivəsində Heydər Əliyev Park kompleksində 598 ədəd sərf və tuy ağaclarının əkilməsi prosesi həyata keçirilir. Əsas məqsəd kampaniyanın qəhrəmanlarımızın əziz xatirəsinə bədləşdirmək, eləcə də bölgənin ekoloji tarazlığına öz müsbət təsirini göstərməkdir. Gəncədən bu qədər, buyurun, söz yenidən sizdədir. Təşəkkür edirik Xaliq. Hatırladaq ki, əməkdaşımız Xaliq Qurbanlı Gəncədə reallaşan Vətən Bağı layihəsi haqqında bizə məlumatları çatdırdı. ASTV xəbərə baxırsınız. Ukraynada müharibə şiddətlənib, münaqişə tərəfləri itkilərlə bağlı son məlumatları açıqlayıblar. Bu arada Ukraynada humanitar dəhlizlər ardıcıl 3 gündür ki, açılmır. Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı hazırda Donbas və Mariupolda intensiv döyüşlərin getdiyini bəyan edib. Bildirilir ki, Mariupolda bir müddətdir mühasirədə olan Azovstal zavodu artilleriya və raket atəşinə məruz qalır. Zavoddakı yeraltı sığınacaqda hazırda 1000 dinç sakinin olduğu deyilir. Xarkov və Nikolayevda isə mülki obyektlərin atəşə tutulduğu barədə məlumatlar yayılıb. Xarkovda 5 nəfər artilleriya hücumunun qurbanı olub, 17 mülki şəxsin isə yaralandığı bildirilir. Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı bəyan edib ki, son sutka ərzində Rusiya məxsus 9 tank, 18 zirehli texnika və 8 texnika, 1 artilleriya sistemi, eləcə də mina atan məhv edilib. Bundan əlavə 1 təyyarə, 4 pilotsuz uçuş aparatı və 2 qanadlı raket vurulub. Rusiya da qarşı tərəfin itkilərini açıqlayıb. Ölkənin Müdafiə Nazirliyinin məlumatına görə son sutkada Ukraynaya məxsus MiG-29 qırıcısı, 2 Toçka-U taktiki raketi və 4 pilotsuz uçuş aparatı məhv edilib. Nazirlikdən bildirilib ki, Rusiyanın raket və artilleriya qoşunları 1260 hərbi obyektə zərbə indirib. Bu arada BMT Türkiyə, Rusiya və Ukraynanın iştirakı ilə humanitar təmas qrupu yaratmaq niyyətindədir. Təşkilatın baş katibinin humanitar məsələlər üzrə müavini və fövqəladə yardım koordinatoru Martin Griffiths məsələni müzakirə etmək üçün bu həftə Türkiyədə Rəcəb Tayyip Erdoğanla görüşəcəyini bildirib. Griffiths vurğulayıb ki, qrup atəşkəs monitoringi, təhlükəsiz keçid, humanitar dəhlizlər və münaqişə tərəfləri arasındakı digər məsələlərə nəzarət edəcək. Qeyd edək ki, Ukrayna Başnazirinin müavini İrina Verişuk Ukraynada humanitar dəhlizlərin ardıcıl 3 gündür açılmadığını bildirib. Onun sözlərinə görə rəsmi Kiyev, Kherson və Xarkov vilayətlərində humanitar dəhlizlərin açılması ilə bağlı mürəkkəb danışıqları davam etdirir. Xavər Əliyeva, Könül Məmmədova, ASTV Xəbər. Azərbaycan 8-ci dəfə incəsənət sahəsində dünyanın məşhur platformalarından birində təmsil olunacaq. Heydər Əliyev Fondunun təşkilatçılığı ilə 59-cu Venesiya Biennalesindəki Azərbaycan pavilyonu Sevmək üçün doğulanlar mövzusunda tərtib olunub. Aprelin 21-dən noyabrın 27-sinə dək baş tutacaq sərgidə ölkəmizdən 7 rəssam müasir texnika və üsullarla mövzu üzrə ideyalarını, eyni zamanda Azərbaycanın zəngin mədəni və tarixi xüsusiyyətlərini izləyicilərə çatdıracaq. Rusiyanın Rudomino adına xarici ədəbiyyat kitabxanasında Azərbaycanlı yazıcı və şair Yarat Müasir İncəsənət Məkanının Mədəni Proqramlar Şöbəsinin rəhbəri Ülvi Axundovanın Çılpaq Həqiqət Şeir və Hekayələr Toplusunun təqdimatı baş tutub. Tədbir Heydər Əliyev Fondunun Rusiya nümayəndəliyi və Azərbaycan Mədəniyyət Mərkəzi tərəfindən təşkil olunub. Mərasimdə qeyd edilib ki, fondun vitse-prezidenti Leyla Əliyeva Rusiya nümayəndəliyinin xarici ədəbiyyat kitabxanasındakı Azərbaycanın Mədəniyyət Mərkəzinin fəaliyyətlərini
fəaliyyət göstərməsinə, inkişafına və Moskvalıları qədim tariximizlə tanışlığa xüsusi diqqət ayırır. Vurğulanıb ki, təqdim olunan Çılpaq Həqiqət adlı kitabda hər bir qəhrəmanın öz prototipi var. Bu 11 hekayə və bir sıra şehirdən ibarət olduqca kiçik və sadə topludur. Mən artıq uzun illərdir nəsir və şiir yazıram. Amma onlar yalnız ikinci dəfədir bir kitabda toplanıblar və təqdim olunur. Bu kitablar bir çox səbəblərə görə mənim üçün əlamətlərdir. İlk növbədə bu kitab çox istedadlı rəssam İrina Eldarova tərəfindən tərtib edilmişdi və o praktik olaraq kitabın həm müəllifidir. İkincisi isə bu kitab pandemiyanın uzun 2 illik təcridin nəticəsidir. Bu iki il bizə düşünmək üçün vaxt və fürsət verdi və sonda illərlə yığılan bütün hekayələr bu kitabda birləşdi. Mənim üçün bugünkü tədbir bir bayramdır, çünki gözəl dostumuz Ülvi Axundovanın kitabının təqdimatı keçirilir, özü də xarici ədəbiyyat kitabxanasında. Deyərdim ki, bura həm də Rus mədəniyyətinin mərkəzi məkanıdır. Bu, onu deməyə əsas verir ki, Rus mədəniyyətinin sərhədləri yoxdur. Və çox sevindiricidir ki, Bakıda, Azərbaycanda, ənənəvi məkanda belə rus dilində yazarlar var. Bu isə Rus ədəbiyyatı, Rus mədəniyyəti üçün perspektivlərin olması deməkdir. Efirimizin davamında Kainatın Sirləri sənədli filmini izləyəcəksiniz. Saat 16-da görüşərik.